Gənc iqtisadçı lider deyəndə mən nə nəzərdə tuturam? Çünki elə bir anlayış ətrafımda çox rastlaşmamışam. Mənə görə gənc iqtisadçı lider hansısa bir iqtisadi fəaliyyətlə məşğul ola, bir siyasi, ola bilər ictimai və sosial sferada da aktivdir. Belə şəxslər Azərbaycanda vətəndaş cəmiyyətində və sosial-ictimai sferada daha azdır. Məsələn, hüquq oxuyan, jurnalistika oxuyan və yaxud da başqa sosial politologiya oxuyan tələbələr bir qismi hansısa sosial-ictimai məsələlərdə iştirakçılığı daha çox ola bilər. Məsələn, biz bunu məqalələrdə görə bilərik, mediada onların çıxışlarında görə bilərik, hansısa təşəbbüslərin başında durmasında görə bilərik, amma iqtisadçılar arasında bu tendensiya baş vermir. Və mən özümə görə bunu iki istiqamətə bölürəm. Birincisi struktural baryerlər və təbii baryerlər. Təbii baryerlər adlandırdığım daha çox bir insanın nəinki vətəndaş cəmiyyətinə yönəlməsi, həmçinin iqtisadçı kimi formalaşmasında olan baryerlərdir. Məsələn, bir şəxs hər hansı bir sosial elm, tutalım ki, yenə hüquqşünas deyək. Məsələn, bir hüquq oxuyan şəxs 4 ilin sonunda bilir ki, o hansı peşəyə yönələcək. Yəni o bilir ki, 4 ilin sonunda hansı aşağı-yuxarı, hansı servislər göstərəcək, hansı fəaliyyətlərə istiqamətlənib öz həyatını bir növ qura biləcək. Amma iqtisadiyyatda bu belə deyil. Yəni 4 ilin sonunda bir fərd hansı ki iqtisadiyyat oxuyur, o bilmir ki, harda işləyə bilər, ümumiyyətlə hansı fəaliyyətlə məşğul ola bilər. Çünki o bir sahədə ixtisaslaşa bilmir. Yəni iqtisadiyyat çox geniş olduğu üçün ixtisaslaşmaq üçün ən azı lazımdır ki, bakalavrdan sonra əlavə fəaliyyətlər olsun və yaxud da magistratura təhsili olsun və s. Və həmçinin də düşünürəm ki, ümumi olaraq Azərbaycanda yəni təhsil sistemi, yəni ümumi götürsək yaxşı deyil, amma həmçinin iqtisadiyyatda mən hələ İqtisad Universitetini keçirəm. Başqa fərqli universitetlərdə hansı ki iqtisadiyyat üzrə ixtisaslaşmayıb, orada belə fərqli departamentlər var bu sahə üzrə. Və yəni onların ixtisaslaşmadığı bir sahədə sadəcə bir yer açıb həmin tələbələri qəbul etmək, bu onların təbii ki keyfiyyətli təhsilin verməsini kənara qoyuram. Həmçinin iqtisadçı kimi düşünməyə belə mühitin olması sual doğurur. İndi istərdim mənə görə struktural baryerlərdən danışım. Birincisi tələb təklif məsələsi. Yəni Azərbaycanda Statistika Komitəsinin açıqlamasına görə bu il tələbələr iqtisadiyyat və idarəetmə üzrə oxuyan tələbələrin sayı 42 mindən çoxdur. Bu o deməkdir ki, yəni ən azı götürsək ki, yarısı idarəetmə oxuyur və 20 mini iqtisadiyyat oxuyur. Bu kifayət qədər çox rəqəm, böyük bir rəqəmdir. Çünki bizdə iqtisadiyyat oxuyub da edə biləcəyin işlər çox azdır. Yəni vətəndaş cəmiyyətində bizdə institutlaşmış vətəndaş cəmiyyəti yoxdur ki, insanlar hansısa bir fəaliyyət görsün və iqtisadiyyat üzrə hansısa bir fəaliyyət edəndə qrantlara çıxışı yaransın və yaxud da bizdə böyük beyin mərkəzləri yoxdur ki, iqtisadiyyat oxuyan şəxslər orada öz araşdırmalarını eləsin və bu gətirib çıxardır ona görə insanların, həmin tələbələrin bu sahəyə yönəlməməsi və hansısa bir bu 4 il müddətində başqa sahəni axtarıb ora yönəlməsinə. Həmçinin də düşünürəm ki, Azərbaycanda iqtisadiyyat oxuyan şəxslər, yaxşı iqtisadiyyat oxuyan tələbələr ilk illərdən başlayırlar özləri üçün axtarışda olmağa. Onlar axtarırlar ki, əmək bazarında hansı fəaliyyətə yönələ bilərlər və ilk kurslardan fərqli özəl kurslara yönəlirlər. Və bu dediyimiz əslində qeyri-müəyyənlik gətirib çıxardır həmin şəxslərin hansısa bir fərqli istiqamətə yönəlməsinə. Yəni onlar məsələn maliyyə və yaxud da audit və yaxud da buxalteriya sahəsində kurslara gedirlər və 4 ilin sonunda artıq həmin kurslar sayəsində özlərinə əmək bazarında yer tapırlar. Və buna görə də onlar artıq özəl sektorda, yəni yerlərini tapdıqları üçün heç bir ictimai sosial fəaliyyətə maraqlı olmurlar. Və son olaraq da düşünürəm ki, yəni təhsilin keyfiyyətindən əlavə də Azərbaycanda iqtisadiyyat da sosial elm olmasına baxmayaraq, vizyon formalaşdırması tələbəlik vaxtı baş vermir. Məsələn, politologiya da sosial elmdir və politologiya oxuyan bir tələbə ən azından bilir ki, dövlət nədir, qolları nədir. Məsələn, orada cəmiyyətdə, məsələn, vətəndaş cəmiyyəti formalaşa bilər və o hansısa onların maraqlı tərəfləri, maraqlı tələbələr qoşula bilərlər, məsələn, hansısa sosial-ictimai fəaliyyətlərə. Amma iqtisadiyyat oxuyan bir tələbədə bu vizyon formalaşdırmır. Çünki düşünülür ki, ümumiyyətlə həm oxuyan tələbə, həm də müəllimlər, həm ümumiyyətlə cəmiyyət gözləyir ki, onlardan
bu iqtisadiyyat sosial elm deyil, daha çox məsələn bitirəndən sonra sən bankda işləyə bilərsən və yaxud da maliyyəyə yönələ bilərsən və s. Yəni bunu ümumi sosial elm kimi, böyük bir elm kimi, sahə kimi görmürlər. Ona görə də onlar ümumiyyətlə xəbərdar deyillər və ümumiyyətlə onlarda belə bir vizyon formalaşmır ki, iqtisadiyyat oxuyaraq da, iqtisadi bilikləri istifadə edərək də sosial-ictimai fəaliyyətlə məşğul olmaq olar, aktivizm etmək olar, hansısa araşdırma yazıları yazmaq olar, hansısa mövzularda məsələn agahlıq yaratmaq olar cəmiyyətdə. Və mən düşünürəm ki, bunun da əsas, yəni bu da ona gətirib çıxardır ki, vətəndaş cəmiyyətinə gənc iqtisadçılar gəlməyə maraqlı olmur. Çünki ümumiyyətlə xəbərdar deyirlər ki, hansı proseslərə qoşula bilərlər və nələr edə bilərlər. Yəni oysa ki, iqtisadiyyat çox geniş sosial elmdir və ola bilər ki, orada məsələn ekonometrika olsun, statistika olsun, amma məsələn bərabərsizliklər, institutlar və yaxud da məsələn gender iqtisadi bərabərsizlik, gender məsələləri və yaxud da ekologiyanın gətirdiyi, təzahür elədiyi nəticələri necə təsir edə bilər? Ümumiyyətlə cəmiyyətə necə təsir edə bilər? Tələbələrə bu istiqamətlər də təbliğ olunsa, onlara maraqlı ola bilər ki, bəziləri bu tipli sahələrə yönəlsinlər və öz istiqamətlərini o sahədə davam etsinlər. Mən ümumi baryerlərdən danışdım ki, bir gənc iqtisadiyyat oxuyan tələbənin iqtisadçı kimi formalaşması və vətəndaş cəmiyyətinə yönəlməsində hansı baryerlər mövcuddur. Ancaq belə bir sual yarana bilər ki, ümumiyyətlə bizə vətəndaş cəmiyyətində belə sosial-ictimai yerlərdə hansısa bir fəaliyyətdə iqtisadçılar lazımdırmı? Mən yenə də burada öz fikrimi qeyd etmək istərdim, çünki elə bir data yoxdur təəssüf ki. Birincisi, niyə görə bizə lazımdır iqtisadçılar vətəndaş cəmiyyətində? İlk olaraq mənim fikrimcə iqtisadiyyat çox geniş bir mövzu, geniş bir sahə olmasına baxmayaraq sosial elm olduğu üçün bizim gündəlik həyatımızda çox böyük rol oynayır. Yəni istənilən bir prosesdə, insanların gündəlik hansısa mübadilədə iqtisadiyyatın rolu var. Və təəssüf ki, Azərbaycanda çox iqtisadi maarifləndirmə aşağı olduğu üçün onlar ola bilər ki, hansısa sosial-iqtisadi məsələlərdə iştirakçılıq olsun, ola bilər hansısa rasional qərar vermə prosesində olsun. Burada o proseslərdən təcrid olunurlar. Amma mənə görə gənc iqtisadçılar olsa, fərqli sosial qruplardan iqtisadiyyat üzrə hansısa bir araşdırmalar və yaxud da fəaliyyətlər olsa, bunun ən azından aradan qaldırılması ehtimalı yüksələr. İkincisi, bu siyasətçilər tərəfindən manipulyasiya üçün istifadə oluna bilər. Məsələn, bizdə çox aktual bir iqtisadi arqument var ki, uşaq pulu verilsin. Və heç vaxt bunun sorğusu olunmur. Yəni cəmiyyətdə həmişə deyilir ki, hə, okey, uşaq pulu verilməlidir və insanlar da məsələn bu siyasətçilər hansı ki bu məsələni qabardırlar, o populist çıxışlar sayəsində insanlar tərəfindən rəğbət qazana bilərlər. Ancaq bunun heç vaxt sorğusu olunmur ki, məsələn ümumiyyətlə uşaq pulunun verilməsi, o aşağı gəlirli insanlara uşaq pulunun verilməsi həqiqətən də uşaqlara mı xərclənəcək, onların rifahı üçünmü xərclənəcək, yoxsa onların öz gündəlik xərclərinə mi gedəcək? Ya da ümumiyyətlə rasional qərardırmı ki, biz fərqli sosial qruplardan olan insanların vergisini toplayaraq aşağı gəlirli insanları uşaq dünyaya gətirmək üçün stimullaşdırmalıyıqmı? Yəni bu sualları heç vaxt alternativ olaraq biz cəmiyyətdə eşitmirik və mən düşünürəm ki, bizdə daha çox iqtisadçı olsaydı, daha çox gənc insanlar bu sferaya yönəlsəydi, ən azından alternativ fikirlər də formalaşmış olardı. Və son olaraq düşünürəm ki, bu gender məsələlərinə, bərabərsizliyə, ümumiyyətlə sadəcə cinsi bərabərsizlik yox, fərqli sosial qrupların bərabərsizliyinə də təsir edir. Çünki Azərbaycanda belə bir dedik ki, vərdiş yoxdur. İqtisadçılar gəlsin və hansısa sosial-ictimai fəaliyyətlə məşğul olsun və bu o deməkdir ki, heç bir sosial qruplardan bu tendensiya formalaşmır və həmin şəxslərin, həmin qrupların nümayəndələri hansı ki ola bilərdi bu prosesdə, onlar bu iştirakçılıq məsələlərində hansısa yazıların yazılmasında iştirak etmirlər. Artıq onda da sual doğurur ki, bizdə Azərbaycanda hal-hazırda olan araşdırmalar nə qədər inklüzivdir, nə qədər cəmiyyətin bir çox hissələrini əhatə edir, nə qədər gender inklüzivdir və yox. Çünki ümumiyyətlə biz qadın iqtisadçıları ətrafda görmürük, ümumiyyətlə hansısa bir fəaliyyətlərdə onları görmürük, iştirakçılıqların barəsində eşitmirik. Və elə bizim təşkilatımız Young Economist Network buna fokuslanır. Biz istəyirik ki, Azərbaycanda
gənc iqtisadçılar sosial ictimai fəaliyyətlərə yönəlsinlər və bu prosesdə iştirakçılığı artsın. Həmçinin də biz çalışırıq ki, gender bərabərliyini də bu prosesdə qoruya bilək. Düzdür, biz mən dediyim, sadaladığım bir çox baryerlərə, struktural baryerlərə biz fokuslana bilmirik, çünki bu bizim fokusumuzun kənarındadır. Amma ən azından biz çalışırıq ki, bu sferada da rol modellər çoxalsın, fərqli sosial qruplardan iştirakçılıq artsın, gender bərabərliyi ən azından təmin olunmaq istiqamətində yönəlsin ki, Azərbaycanda da bu iqtisadi məsələlər daha inklüziv, daha düzgün şəkildə müzakirə olunsun və Azərbaycanda cəmiyyətdə də daha çox alternativ fikirlər olsun.